sizin kanala mütəmadi baxıram. Niyə görə baxıram? Çünki mən sizin kanala baxanda, belə verişlərə baxanda, yəni maariflənirəm. Dünyada baş verən hadisələri görürəm. Yaxşı ekspertlər dəvət edirsə, onların fikirlərini oxuyuram, onlara baxıram. Amma mən açıram o biri kanalları. Açıq danışmaq olar da cəza verirsiniz. Bəli, buyurun, buyurun. Məsələn, mən açıram Xəzər TV-ni, ARB-ni, ATV-ni açıram. Orada müəyyən... Mən əlbəttə ki, bu televiziyanın tamam hamısına aiddir. Müəyyən verilişlərə bağlıdır bu fikrim. Açıram o müəyyən verilişlər var. ATV-də Zaurdu, Xoşqədəm filan-filan verilişlərə baxıram. Və baxıram ki, orada özünü ekspert deyən insanlar, özünü ekspert kimi qələmə verən insanlar gəlirlər. Və baxırsan ki, bu adam ekspert deyil və bu adamın keçmişinə baxırsan, görürsən ki, bu adamın keçmişi və bugünün nə vəziyyətdədir. Məsələn, bu insan neçə-neçə bir insanı bədbəxt eləmiş, öz insanların həyatını bədbəxt eləmiş, özünü bədbəxt eləmiş bir insan çıxır, başlayır insanlara ağıl verməyə, yol göstərməyə. Əgər elə ağıllı yol göstərən insansə, özünün öz həyatını düzüb qoşardında, çıxır efirdə. Çox-çox istəyirəm. Sosial mediada ağzına gələn söhüşlərlə danışan bir jurnalisti çıxardılar ora ekspert. Söhüşlə danışan bir şair adı qoyurlar ora, çıxardılar qoyurlar ora. Ümumiyyətlə, hüquqdan başı çıxmayan, hüquqi sistemdən başı çıxmayan bir hüquqşünas xanım yatıb qoyurlar qoyurlar hüquqşünas. Hər hansı bir baxırsan, nə bilim, bir yazıçı gətirib qoyurlar. Bax, bilirsən ki, bir adam bir dənə yazısı yoxdur, adını qoyub yazıçı, şair, ekspert kimi çıxış eləyir. Bax, bu cür ekspertlər cəmiyyətdə əxlaq, mədəniyyət, tərbiyə verdik, töhbətləri etdikcə cəmiyyətimiz, məlum, deqradasiya uğrayacaq. Siz, Kanal Media Türk, mən sizin efirlərdə bugünə qədər artıq bir şey görmədim. Yəni, artıq lazımsız bir adam görmədim ki, gəlsin burada. Siz ekspertlə işləyirsiniz, peşəkar insanla işləyirsiniz. Çox hətta mən deyə bilərdim ki, ASTV kanalının özü də belə, ictimai kanalının özü də belə, ictimai kanal çox ekspertlərlə işləyən bir sistemdir. Mən bugün ictimai kanalda, ASTV kanalında, nə qədər mən ASTV kanalına baxmasam belə, sevməsəm belə, qəbul eləməsəm belə, onun efirində olan o yalan xəbərlərə inanmasam da belə, amma ASTV kanalında əxlaq, mədəniyyət və digər cəhətlər qorunur. İctimai kanalda yaxşı verilişlər gedir. Yaxşı insanları maarifləndirici verişlərə baxsan, elə ASTV-nin özü də yaxşı ekspertlər dəvət olunur. Onuna inanmasan da birinə inanırsan, hörmət edirsən. Amma ATV-ni açırsan... Daha çox rəsmi üsluba önəm verdiyi üçün ASTV o qədər tamaşaçılar tərəfindən diqqət çəkən... Rəsmi niyə ki? Şov proqramı, məsələn, ictimai kanalda... Amma artıq təsəllüm iş oraya yerə gəlib, çatıb ki, insanlar artıq o bayağılıqdan beziblər və ASTV-yə daha çox baxmaq. Məsələn, necədir? Məsələn, ASTV-də də şov proqramlar gedir, ictimai kanalda da şov, məsələn, maska şov... Yəni, hər şeyin bir həddi var. Bir həddi var da. Amma efirə çıxır... Təsəvvür edin, o gün Kəramət də qəşəb bir açıqlama vermişdi ki, sən necə sürücülü vəsiqəsini almışsan, o da elə bir sürücülü vəsiqəsini almışsan. Çıxır sual verir, bunu kim alır? Sən belə suallarla özünə xal qazanmaq lazım deyil, sənin gətirdiyin verilişə insanlar, aparıcılara baxan, ekspertlərə baxan gənclik nə görə gələcək? Onun nəticəsi nə olacaq? Əhmədlər yetişəcək, o qız vardı Dürdanə, dünən ki, o qətlətdən Rıza Quliyeva, Dürdanə Rıza qızı, o yetişəcək. Onlar olacaqlar da, əzizlərim, ona baxan millətin. Mən efirləri demirəm, mən o şəxslərin apardığı ekspert... Mən utanıram, həqiqə utanıram ki, o ekspertlərə baxıram, mən utanıram ki, bunlar özlərini necə şəxsiyyətlərinə sığışdırırlar ki, gedirlər bayağı bir mövzuda bir-birlərinə təhqir edirlər, bir-birlərini söylürlər, bir-birlərinə müzakirə edirlər. Təsəvvür edin ki, böyük bir cinayət baş verib, böyük bir ailə qətl edilib övlad tərəfindən, ekspertlər çıxırlar, ekspertlər elə şeylər danışırlar ki, adam utanır. Onun qızı deyilmiş, ögey qızıymış. Ögey qızıdır də bu öldürülməli idi. Və yaxud da qonşusu niyə filan şeylədir, niyə filan... Akşin oğlu, sən özün çıxa bilərsən əli baltalı bir insanın qabağına. Ürəyin varmı çıxasan bir insanın qabağına? Mən çıxaram. Mən müharibə görmüş bir insanam. Eylər bəy də çıxar. Çünki adam cəsarətli bir insandır. Amma hər insan cəsarət içində olmur ki. Adi zəlzələ vaxtında hamı qaçır, əyək yalın ki... Bir balaca zəlzələdən qorxub qaçan insan, əli baltalı insan qabanı necə qaçmayacaq? Ekspertlər baltanı hardan alıb? Fransiyadır. İndi son vaxtlar görürəm, indi baxıram, izləyirəm də. O dünənki faciəvi hadisədə sırağa gəlir, uşaqlarla bağlı. Yumurtanı vurub qızın başına, indi günahkar kimi, yumurtanı kim satır? Oğlan uşağı durub qıraqda, oğlan uşağı durub qıraqda. Oğlan uşağını çıxıb efirdə ağzına gələni deyirlər. Ki, niyə o reaksiya vermədi? Razıyam, verməliydi. Amma məsələ də budur ki, Azərbaycanda oğlan o işə qarışsaydı, o qızın ona elədiyi təhqir verdiyi, təhqir cavab verəcək, elə bir təhqir cavab verə bilərdi ki, o qız ona. Oğlan istər-istəməz ona bir şillə vura bilərdi. Axırda nə ola biləcəkdi? Oğlan tutub basacaqdır, həbs edəcəkdir ki, sən niyə qıza şillə vurmuşsan?
təzə bir trend yaranıb, tendensiya yaranıb. Ürüşü olan kimi hamının adına xəstə qoyub cinayətləri üst bastırırlar. Buna gələn səbəb nədir? Mən təkrar edirəm, efir, sosial media, TikTok və digər mətbuatda çıxan yazılar, kriminal xəbərlər, kriminal yazılar, dəhşətli yazılar. Mətbuatda həmin yazılar ödənişdə olmalıdır və yaxud da bağlı olmalıdır. 18 yaşdan yuxarı uşaqların o xəbərlər oxuması qadağan olunmalıdır. Şov biznes nümayəndələrinin şəxsi həyatı ilə bağlı sarı mətbuat, sarı bir bölmə olmalıdır. Ora giriş hər kəsi buraxılmalı deyil. Uşaq açır, televizor açıb baxır ki, nə bilim, filan müğənninin filan əqqabısı belə, məsələn, filan müğənninin filan pahalı həyatı yaşadı, filan şey. Onlar hamısı sarı mətbuat adı ilə kodlaşdırılmalıdır və hər kəs ora girməli deyil. Mədəniyyət şov, mədəniyyət xəbərləri olmalıdır. Necə? Yaxşı musiqi günləri haqqında olmalıdır. Amma hansısa bir müğənninin şəxsi həyatı, hansısa bir müğənninin çılpaq geyimi və hansısa bir müğənninin... Təsəvvür ki, xəbərə bax. Anişanın blokunda baş oldu. Anişan asqırdı. Bu cür xəbərlərlə mətbuatda uşaqların başı... Uşaq da fikir ki, Anişan kimdir? Gəlir, axtarır, görür ki, filan şeydir. Və yaxud da müğənninin Aysu ikinci həyat yoldaşından love story çəkdir. Çəksin də, bunun mətbuata verib, o şəkilləri, belə şəkillər verməklə nə olacaq? Onu qapalı elə, qeydiyyatla elə, amma açıq bizim şov xəbərlərimiz var. Teatrların təbliğatını apar, varaqlı teatr tədbirləri apar, tamaşaların, yaxşı müğənnilərimizin həyat hekayələrindən danış, müğənninin yaxşı bir bu uğurlarından danış, onun əqqabısını razmeriyik ki, at geyiminin rəngi cəmatı niyə qutulursan? Filan müğənni 3 gündə öskürür. Cəhənnəm öskürsün. Bunu xəbər başlıq eləmək mənası nədir? Psixoloqlar təzə çıxıb. Həci psixoloqlar deyirəm onlara, həcilərin saxladığı psixoloqlar deyirəm. Çıxırlar psixoloqlar. Elə gic-gic açıqlamalar verirlər ki, mənim adam uşaq bunu oxuyur da, uşaq bunu görür da, uşaq qatil olmasın nə olsun, uşaq cinayətkar olmasın nə olsun? Bunun kökü budur, ictimai bir hipnozdan çıxmaq lazımdır, müəllim. İctimai hipnozdan biz azad olmalıyıq. O verişlərə normal ekspertlər gəlməlidir. O verişlərə normal insanlar gəlməlidir. Xoşqadam əvvəllər səni axtarım deyib cəmaatı tapıb ortaya çıxardırdı. Amma indi baxsa verişində hər hansı bir rayondan gəlir, süni artisti edirlər, süni şeylər edirlər, yardımlar toplar. Nəyə lazımdır bunlar, ay əzizim? IP üçünmü, pul üçünmü, var dövlət üçünmü? Yaxşı, cəmaatın mən onlara deyirəm, xoşqadam mədə burada müraciət edirəm, Zara'da müraciət edirəm, bütün aparıcılara müraciət edirəm, veriş aparanlar. Sizin övladlar da bu cəmiyyətdə yaşayır. Və bir gün övladlarınız sizin qurduğunuz, sizin yaratdığınız Azərbaycan cəmiyyətinin qurbanı olsalar, çıxıb etiraz eləməyin. Çünki sel gələndə baxmır, o Heydəridir, Zaurdur. Sel gələndə hamını, hər şey dağıdıb aparır. Bu selin qarşılamaq sizin əlinizdədir. Efirlərinizə qaydasına rəayət edin. Mətbuata müraciət edirəm. Xəbərlərinizə diqqətlə oxuyun. Qeyri hökumət təşkilatlarına müraciət edirəm. Az pul yiyin. Qrantı xətrinə yeməyin. İş görün. Məktəblərə gedin. Kənara çıxın. Bakı şəhərdən uzaqlaşın, rayon kəndlər gedin, cəmaata başa salın. Mən buradan universitet müəllimlərinə, öz kollegalarıma müraciət edirəm. Tələbələrinizə razıyam, müəllimlərin maaşı çox azdır, çox zəifdir. Öz tələbələrinizi övladınız kimi yanaşın. Və sizdən çox xahiş edirəm, Hüseyin Bey, öz təcrübənizi digər kanallara göstərin. Media Türk gənc bir kanaldır, əlbəttə. Amma Media Türk peşəkar bir komanda ilə, peşəkar bir efirlərlə efirə çıxır. Peşəkarları bunları örgədin. Həqiqətən örgədin. Çünki bəzən baxırsan ki, bir balaca qarışqanın gördüyü iş, filin gördüyü işdən qat-qat xeyirlidir. İndi hamı sizi təzə yaranmış kanal, zəif bir kanal hesab edə bilər. Amma reallıqda qalsa sizin kanal ən baxımlı kanaldır. Çünki ekspert, siz peşəkar jurnalistlər var, peşəkar isə, məsələn, ictimai kanalı mən bu dəqiqəm böyük bir peşəkar televiziya kanalı hesab edirəm, ictimai kanal. Düzdür, bəzi şeylər var, narazıyam, amma ictimai kanal peşəkar bir kanaldır. Mən hesab edirəm ki, ictimai kanal sizsiz ictimai kanaldır. Nə qədər belə baxmaq istəməsəm də belə ASTV kanalı peşəkar bir yaxşı veriş yaxşı. Düz deyil, orada çıxırlar Almaniyanı, Fransanı dağıdırlar, cəmaata bu lazımdır, razıyam. Amma reallıqda qalsa peşəkar bir kanaldır. Təşəkkür edirəm Səki Eydər bəy, yaxşı ki, siz belə verilişlər aparırsınız. Ona görə də biz gələcəyimizi qorumaq üçün o uşaqların yanında olmalıyıq, insanların yanında olmalıyıq, çölə çıxmalıyıq.